Ali fesahat, Ali belagat, Ali keramet mevla. Namazın şekiyatı. Namazın şekiyatı 23 kisimdir ki, onlardan 8'i namazı batil edir, 6'sına itina olunmamalıdır, 9'unda ise namaz sahihtir. Namazı batil eden şekler. Namazı batil eden şekler aşağıdakilardan ibarettir. 2 rekatli namazların rekatlarının sayındaki şek. Sübh namazı ve seferde olan şahsin 2 rekatli namazları kimi. Amma 2 rekatli müstehab namazların, ha belə bəzi ehtiyat namazlarının rekatlarının sayındaki şek namazı batil etmir. 2. 3 rekatli namazın rekatlarının sayındaki şek. 3. 4 rekatli namazda bir rekat veya daha artık kılınmasındaki şek. 4. 4 rekatli namazlarda ikinci secdenin kurtarmasından qabaq 2 rekatla daha artık arasındaki şek. Bu meselenin təfsilatı için sahih şeklerin 4. kismine müraciət edin. 5. 2 rekatla 5 yaxud 2 rekatla 5'ten artık rekat arasındaki şek. 6. 3 rekatla 6 rekat veya 3 rekatla 6 rekatten artık arasındaki şek. 7. Neçə rekat kıldığını bilmediği namazlardaki şek. 8. 4 rekatla 6 veya 4 rekatla 6'dan artık rekatlardaki şek. İstər ikinci səcdənin qurtarmasından əvvəl olsun, istərsə də sonra. Amma əgər ikinci səcdədən sonra 4 ilə 6 yaxud 4 ilə 6'dan artıq rəkətlərdə şəkk etsə, ehtiyat müstəhəb budur ki, niyyətini 4 rəkətə qoyub namazı qurtarsın. Sonra 2 səcdə isə yerinə yetirib namazı da yenidən qılsın. Əgər batil edən şəklərdən hər hansı biri insanın qarşısına çıxsa, namazı poza bilməz, amma əgər çox fikirləşsə və şəkki qərarlaşsa, namazı pozmağın eybi yoxdur. Etina olunmamalı şəklər. Etina olunmamalı şəklər aşağıdakılardan ibarətdir. 1. Yerinə yetirilmə, məhəlli keçmiş olan şeylərdəki şək, məsələn, rükuda həmdi oxuyub, oxumamasında şək getsə. 2. Salamdan sonraki şək. 3. Namazın vaxtı keçəndən sonraki şək. 4. Kəsirül şək. Yəni çox şək edən şəxsin şəkki. Əgər namaz vaxtında olsa, öz şəkkinə əməl edərək namazı qılmalıdır. Amma əgər namaz vaxtından sonra şək getsə, öz şəkkinə etina etməməlidir. 5. Piş namazın namazın rəkətlərinin sayında etdiyi şək, əgər məmum onların sayını bilirsə, həmçinin məmumun namazın rəkətlərinin sayında etdiyi şək, əgər imam onların sayını bilirsə. 6. Müstəhəb namazlardakı şək. 1. Məhəlli keçən şeylərdə şək. Əgər bir kəs namaz əsnasında onun vacibi əməllərindən birini yerinə yetirib yetirməməsində, məsələn, həmdi oxuyub oxumamasında şək getsə, bu halda ondan sonra yerinə yetirilməli olan əmələ başlamamış olsa, şək getdiyi hissəni yerinə yetirməlidir. Amma ondan sonra yerinə yetirməli olan işə məşğul olsa, öz şəkkinə etina etməməlidir. Əgər hər hansı ayəni oxuyanda ondan qabaqçı ayəni oxuyub oxumamasında şək getsə, yaxud ayənin axırını oxuyanda onun əvvəlini oxuyub oxumamasında şək getsə, öz şəkkinə etina etməməlidir. Əgər rüku yaxud səcdədən sonra onun vacibi işlərini zikir, bədənin aram olması yerinə yetirib yetirməməsində şək getsə, öz şəkkinə etina etməməlidir. Məsələ 1193. Əgər səcdəyə gedən halda rükü edib etməməsində, yaxud rükudan sonra ayağa qalxıb qalxmamasında şək getsə, öz şəkkinə etina etməməlidir. Əgər ayağa qalxan halda təşəhhüdü deyib deməməsində şək getsə, öz şəkkinə etina etməməlidir.
amma səcdəni yerinə getirməməsində şək getsə, qayıdıb səcdəni yerinə getirməlidir. Oturan yaxud uzanan halda namaz qılan bir kəs, həmdi yaxud təsbihatı oxuyan vaxt səcdə və ya təşəhhüdü yerinə yetirib getirməməsində şək getsə, öz şəkkinə etina etməməlidir. Əgər həmd və ya təsbihatı oxumamışdan qabaq, səcdə və ya təşəhhüdü yerinə yetirib getirməməsində şək getsə, gərək onları yerinə yetirsin. Oturan yaxud uzanan halda namaz qılan bir kəs, həmdi yaxud təsbihatı oxuyan vaxt səcdə və ya təşəhhüdü yerinə yetirib getirməməsində şək getsə, öz şəkkinə etina etməməlidir. Əgər həmd və ya təsbihatı oxumamışdan qabaq, səcdə və ya təşəhhüdü yerinə yetirib getirməməsində şək getsə, gərək onları yerinə yetirsin. Əgər namazın rükünlərindən hər hansı birini yerinə yetirib getirməməsində şək getsə, bu halda ondan sonraki işə başlamayıbsa, onu yerinə yetirməlidir. Məsələn, əgər təşəhhüdü yerinə yetirməmişdən iki səcdəni edib etməməsində şək getsə, gərək yerinə yetirsin. Amma sonradan yerinə yetirmiş olduğu məlum olsa, rükün artıq olduğuna görə namazı batildir. Əgər rükün olmayan bir əməli yerinə yetirib yetirməməsində şək getsə, bu halda ondan sonraki işə məşğul olmayıbsa, onu yerinə yetirməlidir. Məsələn, əgər surəni oxumamışdan qabaq həmdi oxumasında şək getsə, həmdi oxumalıdır. Əgər surəni oxuyandan sonra yerinə yetirmiş olduğu məlum olarsa, rükün artıq olmadığı üçün namaz səhihdir. Əgər hər hansı rükünü yerinə yetirib yetirməməsində şək getsə, bu halda təşəhhüdə məşğuldursa və iki səcdəni yerinə yetirməsində şək getsə, öz şəkkinə etina etməməlidir. Amma o rükünü yerinə yetirdiyi yadına düşsə, bu halda sonraki rükünə başlamayıbsa, onu yerinə yetirməlidir. Yox, əgər sonraki rükünə başlayıbsa, namazı batildir. Məsələn, rükudan qabaq əvvəlki iki səcdəni yerinə yetirmədiyi yadına düşsə, onu yerinə yetirməlidir. Amma rükuda yaxud ondan sonra yadına düşsə, namazı batildir. Əgər rükun olmayan bir əməli yerinə yetirib yetirməməsində şək getsə, bu halda ondan sonraki əmələ başlayıbsa, öz şəkkinə etina etməməlidir. Məsələn, surəni oxuyanda həmdi oxuyub oxumamasında şək getsə, öz şəkkinə etina etməməlidir. Əgər sonradan onu yerinə yetirmədiyi yadına düşsə, sonraki rükünə başlamayıbsa, yerinə yetirməlidir. Amma rükünə başlamış olsa, namazı səhihdir. Misal üçün, qunutda həmdi oxumadığı yadına düşsə, gərək oxusun. Əgər rükuda yadına düşsə, namazı səhihdir. Amma vacibdir ki, oxumadığı həmd üçün səcdəyi səhv etsin. Əgər yerinə yetirmədiyi vacib təşəhhüd, yaxud səcdə olarsa, onun qəzasını etmək vacibdir. Əgər namazın salamını deyib deməməsində, yaxud düz deyib deməməsində şək getsə, bu halda namazın təqibatına, yaxud başqa bir namaza başlayıbsa, yaxud namazın surətini pozan cəmaat arasında o namazı qurtarmış, namaz halından çıxmışdır deyilən başqa bir işə məşğul olubsa, öz şəkkinə etina etməməlidir. Amma bu kimi işlərdən əvvəl şək getsə, salamları deməlidir. Əgər salamın düzgün, səhih deyilib-deyilməməsində şək getsə, hər bir halda istər başqa işə başlamamış olsun, istərsə də olmasın, öz şəkkinə etina etməməlidir. 2. Salamdan sonraki şək. Əgər salamlardan sonra namazın səhih olub-olmamasında şək getsə, məsələn, rüku edib etməməsində şək getsə, yaxud 4 rəkətli namazın salamından sonra 4 rəkət, yaxud 5 rəkət qılmasında şək getsə, öz şəkkinə etina etməməlidir. Amma əgər şəkkinin hər iki tərəfi batil olsa, məsələn, 4 rəkətli namazın salamından sonra 3 rəkət, yaxud 5 rəkət qılmasında şək getsə, namazı batildir. 3. Vaxt keçəndən sonraki şək. Əgər bir kəs namazın vaxtı keçəndən sonra namaz qılıb qılmamasında şək getsə, yaxud qılmadığını güman etsə, öz şəkkinə etina etməməlidir. Amma vaxtı keçməmişdən qabaq namazı qılıb qılmamasında şək getsə, yaxud qılmadığını güman etsə, o namazı qılmalıdır.
Hatta eğer kıldığını güman etse de yeniden kılmalıdır. Eğer namazın vakti keçenden sonra onu düzgün kılıp kılmamasında şek etse, öz şekkine itina etmemelidir. Eğer zühr ve əsr namazının vakti keçenden sonra 4 rekat namaz kılıp ama zühr yoksa əsr niyeti ile kıldığını bilmese, ona vacib olan namazın mafiz zimme qazası niyeti ile bir 4 rekatli namaz kılmalıdır. Eğer məğrib ve işa namazının vakti keçenden sonra bir namaz kıldığını bilse, ama 3 yoksa 4 rekat kıldığını bilmese, her iki namazın qazasını kılmalıdır. 4. Kesirül şek. Eğer bir kəs bir namazda 3 defa yaxud 3 namazda ardıcıl olarak, mesela sübh, zühr ve əsr namazında şek etse, ona kesirül şek deyilir. Eğer onun çok şek etmesi, gəzəb, qorxu halının perişan olması sebebiyle olmazsa, öz şəkkinə etina etməməlidir. Çox şəkk edən adam əgər bir şeyi yerinə getirməkdə şəkk etsə, bu halda onu yerinə getirmək namazı batil etmirsə, niyyətini onun yerinə getirildiyinə qoymalıdır. Məsələn, əgər rüku edib etməməsində şəkk etsə, niyyətini rüku etmiş olduğuna qoymalıdır. Yox, əgər onu yerinə getirmək namazı batil edirsə, niyyəti onu yerinə getirmədiyinə qoymalıdır. Məsələn, əgər bir və ya daha artıq rükü etdiyində şəkk etsə, rükünün artıqlığı namazı batil etdiyindən niyyəti birdən artıq rükü etmədiyinə qoymalıdır. Namazın bir əməlində çox şəkk edən adam, onun başqa hissələrində də şəkk etsə, onun göstərişinə uyğun olaraq əməl etməlidir. Məsələn, səcdə edib etməməsində çox şəkk edən bir adam, rükunu yerinə yetirib yetirməməsində şəkk etsə, onun göstərişinə müvafiq əməl etməlidir. Yəni, əgər hələ ayaq üstədirsə, gərək rükunu yerinə yetirsin, səcdəyə gedibsə, şəkkinə etina etməsin. Məxsusi namazda, məsələn, zühr namazında çox şəkk edən bir adam başqa namazda da, məsələn, əsr namazında şəkk etsə, öz şəkkinin göstərişinə müvafiq olaraq əməl etməlidir. Əgər bir kəs məxsus bir yerdə namaz qılanda çox şəkk edirsə, bu halda o yerdən başqa yerdə namaz qılanda şəkk hasil olsa, öz şəkkinin göstərişinə uyğun olaraq əməl etməlidir. 5. İmam və məmumun şəkki. Əgər imam namazın rəkətlərinin sayında şəkk etsə, məsələn 3 və ya 4 rəkət qılmasında şəkk etsə, bu halda məmum 4 rəkət qıldığını yəqin yaxud güman edib imama başa salsa, imam namazı qurtarmalıdır. Ehtiyat namazı da qılmaq lazım deyil. Həmçin, əgər imam neçə rəkət qıldığın yəqin yaxud gümanla bilsə, məmum da rəkətlərin sayında şəkk etsə, öz şəkkinə etina etməməlidir. 6. Müstəhəb namazdakı şək. Əgər bir kəs müstəhəb namazların rəkətlərinin sayında şəkk etsə, bu halda şəkkin çox tərəfi namazı batil edirsə, niyyəti az tərəfə qoymalıdır. Məsələn, əgər sübh namazının nafiləsində 2 rəkətlə 3 rəkət arasında şəkk etsə, niyyəti 2 rəkət qıldığına qoymalıdır. Amma şəkkin çox tərəfi namazı batil etmirsə, məsələn 2 rəkətlə 1 rəkət arasında şəkk etsə, şəkkin hər tərəfinə əməl etsə səhihdir. Ehtiyat vacibə görə, rükünün az olması nafilə namazını batil edir, amma artıq olması batil etmir. Deməli, əgər nafilənin işlərindən hər hansı birini unutsa və sonrakı rükünə başladığı vaxt yadına düşsə, o işi yerinə getirib yenidən həmin rükünü yerinə getirməlidir. Məsələn, əgər rükuda surəni oxumadığı yadına düşsə, qayıdıb surəni oxumalı, yenidən rükuya getməlidir. Əgər nafilə namazının işlərinin hər hansı birində şəkk etsə, istər rükün olsun, istərsə də qeyri rükün, əgər məhəlli keçməyibsə, yerinə getirməlidir. Yox, əgər məhəlli keçibsə, öz şəkkinə etina etməməlidir. Əgər 2 rəkət müstəhəb namazında gümanı 3 rəkətə yaxud daha artığa getsə, yaxud 2 rəkətə və az tərəfə getsə, həmin gümana əməl etməlidir. Amma əgər gümana əməl etməsi namazın batil olmasının səbəbi olarsa, bu halda güman şək hökmündədir. Məsələn, əgər gümanı 1 rəkətə gedirsə, ehtiyatən 1 rəkət də qılmalıdır.
Əgər nafilə namazında səcdəyi səhvin vacib olduğu bir iş etsə, yaxud bir səcdəni və ya təşəhhüdü unutsa, namazdan sonra səcdəyi səhv, yaxud səcdə və təşəhhüdün qəzasını etməsi lazım deyil. Səhih şəklər 9 halda əgər namaz qılan şəxs 4 rəkətli namazın rəkətlərinin sayında şək etsə, fikirləşməlidir. Əgər şəkkin bir tərəfinə yəqin və ya güman tapsa, həmin tərəfi əsas tutub namazı qurtarmalıdır. Əks halda isə deyiləcək göstərişlərə əməl etməlidir. Bu, 9 hal aşağıdakılardan ibarətdir. 1. İkinci səcdədən başını qaldırdıqdan sonra 2 rəkətlə 3 rəkət arasında şəkk etsə, bu halda niyyəti 3 rəkətə qoyub, 1 rəkətdə qılaraq namazı tamamlamalı, namazdan sonra 1 rəkət ayaq üstə, yaxud 2 rəkət oturan halda ehtiyat namazı qılmalıdır. 2. 2 rəkətlə 4 rəkət arasında başını ikinci səcdədən qaldırdıqdan sonra şəkk etsə, bu halda niyyəti 4 rəkətə qoyub namazı tamamlamalı, namazdan sonra ayaq üstə 2 rəkət ehtiyat namazı qılmalıdır. 3. Başını ikinci səcdədən qaldırdıqdan sonra 2, 3 və 4 rəkət arasında şəkk etsə, bu halda niyyəti 4-də qoyub namazı tamamlamalı, sonra 2 rəkət ayaq üstə və 2 rəkət oturan halda ehtiyat namazı qılmalıdır. Amma birinci səcdədən sonra, yaxud başını ikinci səcdədən qaldırmazdan əvvəl bu üç şəkdən hər hansı biri hasil olsa, namazı pozub yenidən qıla bilər. 4. İkinci səcdədən başını qaldırdıqdan sonra 4 rəkətlə 5 rəkət arasında şəkk etsə, bu halda niyyəti 4-də qoyub namazı tamamlamalı, namazdan sonra 2 səcdəyi səhv etməlidir. Amma əgər birinci səcdədən sonra, yaxud başını ikinci səcdədən qaldırmazdan əvvəl belə şəkk etsə, ehtiyat vacib budur ki, qeyd olunan göstərişə əməl edib sonra namazı yenidən qılsın. 5. 3 rəkətlə 4 rəkət arasında olan şək. Bu şək namazın hər yerində olsa, niyyəti 4-də qoyub namazı qurtarmalı, sonra isə 1 rəkət ayaq üstə, yaxud 2 rəkət oturan halda ehtiyat namazı qılmalıdır. 6. Ayaq üstə olanda 4 rəkətlə 5 rəkət arasında olan şək. Bu halda yerə oturub təşəhhüdü, salamları deyib, 1 rəkət ayaq üstə, yaxud 2 rəkət oturan halda ehtiyat namazı qılmalıdır. 7. Ayaq üstə olanda 3 rəkətlə 5 rəkət arasındakı şək. Bu halda yerə oturub təşəhhüd və salamı deyib sonra namazı qurtarmalı, ayaq üstə 2 rəkət ehtiyat namazı qılmalıdır. 8. Ayaq üstə olanda 3, 4, 5-ci rəkətlər arasındakı şək. Bu halda yerə oturub təşəhhüd və salamı deməli, 2 rəkət ayaq üstə, sonra isə 2 rəkət oturan halda ehtiyat namazı qılmalıdır. 9. Ayaq üstə olanda 5-ci rəkətlə 6-cı rəkətdəki şək. Bu halda yerə oturmalı, təşəhhüd və salamları deyib namazı qurtarmalı, sonra isə səcdəyi səhv yerinə yetirməlidir. Əgər səhih şəklərdən biri insanın qarşısına çıxsa, namazı pozmamalıdır. Əgər pozsa, günah etmişdir. Namazı batil edən işləri, məsələn, üzü qiblədən döndərmək kimi görmədən ikinci namaza başlasa, ikinci namazı da batildir. Amma əgər bu kimi işləri yerinə yetirdikdən sonra ikinci namaza başlasa, səhihdir. Əgər ehtiyat namazı vacib olan şəklərdən biri namaz əsnasında qarşıya çıxsa, bu halda insan namazı qurtarsa və ehtiyat namazı qılmadan namazı yenidən başlasa, günah etmişdir. Amma namazı batil edən işlərdən birini görmədən namazı başlasa, ikinci namazı da batildir. Yox, əgər namazı batil edən işləri gördükdən sonra ikinci namaza başlasa, ikinci namazı səhihdir. Əgər səhih şəklərdən hər hansı biri insanın qarşısına çıxsa, qeyd olunduğu kimi dərhal fikirləşməlidir. Əgər iki tərəfdən birinə yəqin və ya güman tapması üçün olan vasitələrdən biri onun üçün mövcud olmasa və şəkki aradan getməsə, hətta azacıb ondan sonra fikirləşsə də eybi yoxdur. Məsələn, əgər səcdədə şək getsə, fikirləşməyi səcdədən sonraya qədər təxirə salmalıdır.
Əgər əvvəldə gümanı iki tərəfdən birinə çox olsa, sonra isə hər iki tərəfə bərabərləşsə, şəkkin göstərişinə əməl etməlidir. Əgər şək əvvəldə hər iki tərəfə bərabər olsa və niyyəti vəzifəli olduğu tərəfə qoysa, sonradan gümanı başqa tərəfə getsə, həmin tərəfi əsas götürüb namazı tamamlamalıdır. Əgər namazdan sonra namaz əsnasında tərəddüddə olduğunu başa düşsə, məsələn, 2 rəkət yaxud 3 rəkət qılmasında tərəddüddə olub və niyyəti 3 rəkətə qoyubsa, amma bu niyyət 3 rəkət qılmağa güman üzündən ya hər iki tərəf onun nəzərində bərabər olması əsasında olduğunu bilməsə, gərək ehtiyat vacibə görə ehtiyat namazı qılsın. Əgər təşəhhüd oxuyan vaxtda yaxud ayağa qalxandan sonra 2 səcdəni yerinə yetirib yetirməməsində şək getsə və elə həmin vaxtda 2 səcdənin tamam olmasından sonra baş verəndə səhih olan şəklər irəli gəlsə, məsələn, 2 rəkətlə 3 rəkət arasında şək getsə, o şəkkin göstərişinə əsasən əməl etməli və ehtiyat vacibə görə namazı da yenidən qılmalıdır. Əgər təşəhhüdə başlamamışdan, yaxud təşəhhüdü olmayan rəkətlərdə ayağa qalxmamışdan əvvəl 2 səcdəni yerinə yetirməsində şək getsə və həmin vaxt 2 səcdəni tamam olmasından sonra səhih olan şəklərdən biri baş versə, namazı batildir. Əgər ayaq üstə olan halda 3 ilə 4 yaxud 3 ilə 4 və 5 arasında şək getsə və əvvəlki rəkətin 2 səcdəsini yerinə yetirmədiyi yadına düşsə, namazı batildir. Əgər insanın şəkki aradan getsə, amma başqa bir şək yaransa, məsələn, əvvəl 2 rəkətlə 3 rəkət arasında şək getsə, sonra isə 3 ilə 4 arasında şək getsə, ikinci şəkkin göstərişinə əməl etməlidir. Əgər namazdan sonra namaz vaxtı məsələn 2 ilə 4 arasında, yoxsa 3 ilə 4 arasında şək etdiyində şək getsə, ehtiyat vacib budur ki, hər ikisinin göstərişini əməl etsin, namazı da yenidən qılsın. Oturan halda namaz qılan bir kəs, ehtiyat namazı qılan vaxt ayaq üstə dura bilsə, namazı ayaq üstə qılan kəslərin vəzifəsini əməl etməlidir.